Güneşdəki partlayışlar magnet qasırğalarına səbəb olur ki, bu da öz növbəsində meteohəssas insanların rifahına və əhval-ruhiyyəsinə mənfi təsir göstərir. RTV xarici kütləvi informasiya vasitələrinə istinadən xəbər verir ki, sentyabrda magnet qasırğalarından bir neçəsi gözlənilir. Sentyabrın 5-də magnet qasırğası orta gücdə olacaq və saat 13:00-dan başlayaraq cəmi bir neçə saat davam edəcək. Bu saatlar meteohəssas insanlar üçün çətin keçəcək.